Növbədən kənar prezident seçkilərinin keçirilməsinə artıq saatlar qaldı. İTV xəbəri olaraq biz Xankəndidəyik. Bu il ilk dəfə olaraq Xankəndidə səs vermə keçiriləcək. Təbii ki, tarixi andı və bu tarixi gündə, bu tarixi günün astanasında burada olmaq ayrı bir qürur verici hissdir. Müşahidələrimiz onu deməyə əsas verir ki, şəhər tam hazır vəziyyətdədir, məntəqə hazır vəziyyətə gətirilib və sabah üçün səs verir.